Bu müharibə eyni zamanda erməni mifologiyasının tamamilə məhv olması deməkdir. Çünki uzun illər ərzində, 30 il ərzində ermənilər öz dırnaq arası hərbi qələbəsi ilə öyünürlər. Ermənilər bir neçə mif uydurmuşlar ki, onların ordusu yenilməz ordudur və onların ordusu bu torpaqları əbədi işğal altına saxlaya bilər. Biz bu mifi dağıtdıq. Erməni ordusu yoxdur bugün. Erməni ordusu tamamilə məhv edildi. Erməni ordusunun silah-sursatlarının mütləq əksəriyyəti məhv edildi ya da ki, qənimət kimi götürüldü və indi hərbi qənimətlər parkında nümayiş etdirilir.